Axşamınız xeyir. Günün ən aktual mövzularının müzakirə məkanı olan ATV Aktual efirdədir. Xəbər verildiyi kimi yaşayış sahələrini satmaq öhdəliyi ilə kirayəyə vermə mexanizmi üzrə yanvar ayının 22-sində başlamış elektron müraciətlərin qəbulu zamanı elektron sistemdə daxil olmaların çoxluğu səbəbindən texniki problem yarandı. Və elə buna görə də vətəndaşların müraciətləri dayandırıldı. Hazırda elektron sistemin dayanıqlı, etibarlı və təhlükəsiz fəaliyyətinin bərpası üçün zəruri tədbirlər həyata keçirilməkdədir. Biz bugün bu istiqamətdə görülən işlər və mövzu ilə bağlı sizləri maraqlandıran digər suallara da aydınlıq gətirməyə çalışacağıq. Həm söhbətimiz isə İpoteka və Kredit Zəmanət Fondunun baş direktoru İlham Kələşovdur. İlham əlim, axşamınız xeyir. Xoş gününüz olsun. İlham əlim, bildiyimiz kimi yanvar ayının 22-sində vətəndaşların elektron müraciətləri zamanı daxil olmaların çox olması səbəbindən elektron sistemdə problemlər yaranmışdı. Yəni, müraciətlərin çox olacağı əvvəlcədən gözlənilmirdi mi? Ya gözlənilənlərin də çox oldu? Təbii ki, düzgün buyurdunuz. Bildiyiniz kimi, 22 yanvar 2020-ci il tarixində saat 10:00-da satma öhdəliyi kirayə mexanizmi ilə bağlı müraciətlərin qəbulu nəzərdə tutulurdu. Ümumilikdə sistemin qurulması ilə bağlı, bu sahədə müvafiq infrastrukturun formalaşdırılması ilə bağlı son dövrlər ərzində kifayət qədər hazırlıq işləri görülmüşdü və biz bununla əlaqədar ilkin olaraq bu məhsula həddən artıq böyük bir maraq da müşahidə olunurdu. Həm əhali arasında keçirilən sorğular, eyni zamanda maarifləndirmək üçün bizə müraciətlər. Bildiyiniz kimi biz bununla əlaqədar kifayət qədər saytımızda məlumatlar yerləşdirmişdik, müvafiq video çarx hazırlanmışdı. Eyni zamanda yanvar ayının 9-undan etibarən asan xidmət mərkəzlərində vətəndaşların maarifləndirilməsi ilə bağlı onların qəbulu həyata keçirilirdi və gözlənilirdi ki, ilkin olaraq bu sistemlə bağlı kifayət qədər müraciətlər çox olacaqdır. Lakin qeyd olunan tarixdə müraciətlər başlanan zaman bildiyiniz kimi, maraq yüksək olduğundan, bəli, bu müraciətlər kifayət qədər kütləviliyi çox yüksək oldu və bildiyiniz kimi, elektron hökumət mərkəzindən verilən məlumatda da dair həmin anda 270 minə yaxın bu sorğunun daxil olması olubdur ki, bununla da əlaqədar müvafiq problemlər yaranıb. Ümumiyyətlə, sistem haqqında məlumat verim ki, bu yaranmış problemlər sistemin satma öhdəliyi ilə kirayə mexanizmi ilə bağlı yeni yaradılmış modulun istifadəyə verilməsi ilə əlaqədar olub. Sistem özü 2013-cü ildən ipoteka kreditləşməsi sahəsində vətəndaşların müraciətlərinin qəbulundan tutmuş, məhz artıq kreditin rəsmiləşdirməsini dək, bütün prosesin avtomatlaşdırmasını nəzərdə tutan kifayət qədər mürəkkəb və funksional bir sistemdir. Bugünə də sistemdə elektron kabinet yaratmış şəxslərin sayı 80 minin üzərindədir. Sistem müxtəlif dövlət resurslarına, informasiya ehtiyatlarına inteqrasiya olunub. Bugün biz həm Daxili İşlər Nazirliyindən tutaq ki, şəxsiyyət məsiqələri ilə bağlı məlumatlar, əhalinin gəlirləri ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən, Dövlət Sosial Müdafiə Fondundan sosial ödənişlərlə bağlı, Ədliyyə Nazirliyindən ailə tərkibi ilə bağlı, kredit tarixçələri ilə bağlı Azərbaycan Kredit Bürosundan, eyni zamanda ipoteka qoyulan əmlak ilə bağlı əmlak məsələləri Dövlət Komitəsindən, yəni bu sorğular əsasında fəaliyyət göstərir və təbii ki, müraciətlərin kütləvi olduqda hər bir bu sorğu olan sistemlərin özlərinin də müəyyən bir təhlükəsizlik, müəyyən say həddinə qədər təhlükəsizlik tədbirləri var və bu baxımdan məhz müraciətlərin bu qədər kütləviliyi burada bu texniki problemlərin yaranmasına gətirib çıxardı və biz də vətəndaşların müraciətlərinin qəbulunda o bərabər şəraitin yaradılması məqsədinə qərara alındı ki, sistemin fəaliyyətindəki bu ləngimələrlə əlaqədar olaraq növbəti dövrə qədər təxirə salınsın. İlham əlim, bildiyimiz qədər tərəfinizdən sistemin daha mükəmməl və dayanıqlı fəaliyyət göstərməsi üçün bərpa işləri davam etdirilir. Hazırda işlər nə yerdədir və nə zaman tamamlana bilər bu işlər? Hal-hazırda yaranmış texniki problemlərin həlli ilə bağlı adiyyatlı dövlət qurumlarının, eləcə də elektron hökumət mərkəzinin əməkdaşları ilə müvafiq işlər aparılır. Sistemin yaranmış çatışmamazlıqların aradan qaldırılması ilə bağlı artıq işləri yekunlaşmaq üzrədir, hal-hazırda sınaq işləri aparılır və nəzərdə tutulur ki, bu müvafiq sınaq işləri başa çatdıqdan sonra yaxın günlərdə əhalinin bu satma öhdəliyi ilə kirayə mexanizmi vasitəsilə müraciətlərinin qəbulunun yenidən başlanılması nəzərdə tutulur və bu barədə təbii ki, kütləvi informasiya vasitələrində bəli, ətraflı məlumat veriləsidir vətəndaşlarımıza. Yəni, o vaxta qədər, İlham müəllim, vətəndaşlar vaxt itirmədən öz hazırlıq işlərini bu prosesi yekunlaşdırsınlar, yəni elektron imza əldə etsinlər, doğrudur mu? Yəni, bu şərtlərdə, bu qaydalarda bir dəyişiklik yoxdur ki, yəni? Ümumiyyətlə, yəni şərtlərdə hal-hazırda heç bir dəyişiklik yoxdur. Şərtlərlə bağlı son məlumatlar
həm Azərbaycan Respublikasının İpoteka və Kredit Zəmanət Fondunun saytında yerləşdirilibdir. Eyni zamanda bayaq qeyd etdiyim kimi hal-hazırda asan xidmət mərkəzlərində vətəndaşların maarifləndirilməsinə, məlumatlandırılmasına bağlı bizim əməkdaşlar tərəfindən fiziki olaraq onların qəbulu həyata keçirilir və kifayət qədər izahat işləri aparılır. Müraciət etməkdən ötürü təbii ki, bu elektron ipoteka və kredit zəmanət sistemi üzərinə olacaq. Tələb olunan ya gücləndirilmiş elektron imza sertifikatı ilə, ya bu olmalıdır elektron imza, ya asan imzadan istifadə eləməklə müraciət edə bilərlər. İlham müəllim, tutaq ki, vətəndaş elektron müraciət etdi. Bəs vətəndaşın müraciəti hansı müddətdən sonra dəyərləndiriləcək? Yəni, o bilsin ki, artıq bu hüququndan istifadə edə bilər ya yox? Ümumiyyətlə, bildiyiniz kimi, satma nöqtəli ilə kirayə mexanizmi vasitəsilə bu prosedur, əsas qaydalar, mühüm müddəalar Cənab Prezidentin 25 yanvar tarixli fərmanı ilə təsdiqlənmiş fondun yaşayış sahələrini satma nöqtəli ilə kirayə qaydası ilə tənzimlənir. Ümumi qaydanın tələblərinə əsasən nəzərdə tutulur ki, vətəndaşlar ilkin olaraq elektron ipoteka və kredit zəmanət sistemi üzərindən müraciət etsinlər, bayaq dediyim kimi elektron imza və asan imza vasitəsilə. Vətəndaşlar müraciət etdikdə sistem tərəfindən onların ilkin qiymətləndirilməsi həyata keçiriləcək, yəni müvafiq dövlət resurslarından əldə olunmuş məlumatlar baxımından iş yeri, gəlirləri, kredit bu öhdəliklərinin olub-olunması kimi məlumatlar. Əgər vətəndaş ümumi müəyyən olmuş tələblər baxımından uyğundursa, onda vətəndaşla bağlı artıq həmin o təsdiq edici sənədlərlə ilkin qiymətləndirmədən keçən şəxslər yəni araşdırmaya ehtiyac olmayacağı təqdirdə daha tez. Bəli, qeydə alınır və onlar artıq o sənədlərlə artıq asan xidmətdə bizim mütəxəssislərə yaxınlaşırlar və 5-3 gün ərzində müvafiq sənədlər təqdim olunduqdan sonra 5-3 gün ərzində fond tərəfindən imtina və ya razılıq qərarı qəbul olunur. Onun satma nöqtəli ilə kirayə mexanizminin uyğunluğu və uyğunsuzluğu barədə həmin qərar qəbul olunduqdan sonra müsbət qərar qəbul olunduğu təqdirdə vətəndaş onun ödəniş qabiliyyətinə uyğun olaraq həmin o mexanizm çərçivəsində müvafiq yaşayış sahəsini seçmək hüququ əldə edir. Müvafiq yaşayış sahəsini seçmək hüququ əldə edildikdən sonra 10 gün ərzində, 13 gün ərzində vətəndaşla satma nöqtəli ilə kirayə müqaviləsi bağlanılır və satma nöqtəli ilə kirayə müqaviləsi bağlandıqdan sonra vətəndaş ilk 12 ayın ödənişini təqdim eləməlidir. Ondan sonra artıq təhvil təslim aktı ilə yaşayış sahəsi təhvil verilir vətəndaşa və vətəndaş qəbul olunmuş müqavilədə ödənişə uyğun olaraq burada ödənişlərini davam etdirir. Yox, müəllim, vətəndaşları maraqlandıran əsas məqamlardan biri də təbii ki, qiymət məsələsidir. Mətbuatda bu günlərdə müxtəlif rəqəmlər dərc olunmuşdur. 1800-dən 1850 manata qədər. Siz hər hansı bir rəqəm səsləndirə bilərsinizmi, yəni rəsmi olaraq? Ümumiyyətlə, qiymət məsələsi ilə bağlı qeyd etmək istəyirəm ki, ilkin dövrlərdə mətbuatda o yayılan qiymətlər fond tərəfindən bir neçə dəfə açıqlama verdi. Bu, fondun istifadəçi təlimatına nəzərdə tutulan şərti qiymətlərin üzərində belə bir fikirlər səsləndirildi. Amma ümumilikdə kirayə ödənişləri üzrə fond tərəfindən artıq minimal qiymətlər səsləndirildi ki, bu Bakı şəhərində 411 manatdan başlayacaq kirayə ödənişləri. Bu Sumqayıt şəhərində 297, Xırdalan şəhərində isə 333 manatdan. Ümumilikdə orta qiymət olaraq səsləndirə bilərik ki, fond tərəfindən təbii ki, bu mənzillər orta bazar qiymətindən daha aşağı qiymətlərlə alınıb və bugünkü günə fond tərəfindən bu mənzillərin orta bazar qiyməti ümumi mənzil fondu üzrə 1300 manata yaxın bir məbləğdir. Amma burada da nəzərə almaq lazımdır ki, fond tərəfindən təqdim olunan mənzillər, bunlar alış anına tam təmirli mənzillərdir və burada təmirlə bağlı fond tərəfindən kifayət qədər ciddi standartlar müəyyən olunub, həm materialların keyfiyyəti ilə, təmirin səviyyəsi ilə bağlı. Bu mənzillər mülkiyyət hüququ dövlət qeydiyyatına alınmış mənzillərdir. Bütün kommunal vasitələrlə, işıq, qaz, su, smart tipli sayğıcılarla təchiz olunmuş mənzillərdir. İlham müəllim, sonda qısa olaraq bir sual da istəyirəm, cavab verəsiniz. Mənzillərin, təklif olunan mənzillərin sayı kifayət qədərdir mi? Yəni, tələblə təklif nəzərə alınıbmı? Yəni, hamıya çatarmı? Yəni, çatacaqmı bu mənzillər? Ümumiyyətlə, bildiyiniz kimi, ilkin olaraq satışa dedikdə həmin bu mexanizm çərçivəsində təqdim olunan mənzillərin sayı 331-dir. Bu, ilk olaraq Bakı, Sumqayıt, Xırdalan şəhərlərində nəzərdə tutulur və cari il səviyyəsində bundan 5-6 dəfədən artıq, yəni mərhələli şəkildə bu mexanizm çərçivəsində vətəndaşlara mənzillərin təqdim olunması nəzərdə tutulur. Amma ümumilikdə sualınıza gəldikdə bildiyiniz kimi bu mənzillər fondun vəsaiti hesabına alınır, daşınmaz daxildə daşınmaz əmlak bazarına. Bu vəsaitlər təbii ki, fondun cəlb etdiyi vəsaitlər hesabınadır və burada da gələcəkdə fond tərəfindən bütün zəruri tədbirlər görülür ki, mövcud tələbin qarşılanması üçün
yəni kifayət qədər vəsait cəlbi həyata keçirsin. Ümumilikdə, bəli, mexanizmə bugünkü gün ilkin aparılan araşdırmalar göstərilir ki, maraq böyükdür və gələcəkdə də bu marağın, bu tələbin qarşılanması üçün müvafiq tədbirlərin davam etdirilməsi nəzərdə tutulur. Yox, mənim çox sağ olun. Vətəndaşları maraqlandıran əsas məqamlara demək olar ki, tam aydınlıq gətirdiniz. Sağ olun. Bu qədər. Bizə ayrılan vaxt burada başa çatır. Biz bugün dövlətin daha bir sosial layihəsi olan az təminatlı ailələr üçün yaradılmış yeni unikal şansdan, yəni şəxsi mənzil almağı nəzərdə tutan sadələşdirilmiş yeni sistem, onun şərtləri və üstünlükləri haqda söhbət edirdik. Qonağımız isə İpoteka və Kredit Zəmanət Fondunun baş direktoru İlham Kələşov idi. Sabah eyni vaxtda, eyni məkanda bizi gözləyin. Hələlik isə salamat qalın.